Salam hörmətli dinləyicilər, bugün biz sizinlə neynəcəyik? Deməli, biz sizinlə burada keçəcək dili dəyişmək, yəni öyrənəcək Windows 10-da. Windows 10-da dili nətər dəyişirlər? Ctrl, düz, Ctrl, Alt basanda, yəni dil dəyişilir və yaxud da Ctrl-la Shift-i basanda fərq yox. Bunu isə burada biz özümüz səhməliyik. Deməli, aşağıda klaviatura var. Sağ düyməni vururam üstünə. Deməli, burada bizdə nədir? Adres hissəsinə fikir vermirik. Gəlirik, deməli, parametri. Yox, bizdə bir dəqiqə. Buradan vurduq. Aşağıdan vurduq. Burada nastroyka girdi. Üçətini zapis Vremə yazıq yazıqa gəlib çıxdıq deməli sistemli window planlaşıq mogospoz otan listədirik bunu rusturin seçmişik qalıb dabavit yazıq yəni dil əlavə edirik burada Azərbaycan dili dabavit yazıq vurduq Bir patişkə yazıq görək burada bizdə bizdə yox dabavit yazıq Azərbaycan dilini vurdu bizdə deməli rusdur, ingilisdir, Azərbaycan dilidir dabavit parametri data verimirik sonra gəlib burada çıxdı yazıq ismini nəsposu voda yazıqam burada deməli birinci bizdə nə olsun deməli gəlir ingilisdir, rus dili, Azərbaycan dili yəni yazmağa görə siz özünüz nə tərəsiz baxaz indi burada bizdə fikir verin tapanitinin parametri burada izminin içindəni klaviş yazıqovay paneli burada fikir verin klaviş kapsulok heç izminin saçıdanı klaviş fikir verin altdan shift-di Məsəl üçün, burada kimsə istəyirsə, deməli, smenə yazıq vodur, yəni yazmaq üçün. Smenə askladki klaviatura, yəni klaviatura kontrolundan shift-i basanda dəyişirsin, yoxsa altla shift-i basanda. Burada, məncə elə ikisi də eyni olsun. Smenə yazıqa vodur, smenə askladki klaviatura, kontrolundan shift, bir dənə vuraq, bir minit. Görək, bizdə burada kontrolundan nəyə seçmişdik biz? Kontrolundan shift Yox, bizdə kontrolundan shift lazım deyirəm Alt-nan kontrol Alt və Yox, bizdə Deməli, alt və shift Kontrol-shift Alt Shift Hansını seçib deyəkə Elə bilə Bir də yazaq Görə Rusiyadır Rus gibi qvadır Dəyişir Bir dənə basırıq Azərbaycan Bura hələ biz əlavə eləməmişik Deməli Preklüçid yazıq Voda Klavişi kapsulu Klavişi çip Yazıqovay panel Yazıqovay panel Brazıra açına qaqda neaktivna Atabraja tapanit Yazısına çıxı Yazıqovay panel Panel sattaç Mənə yazıq vota Burada deməli Shift və Alt-ı mən seçdim Görək nədir burada Azərbaycan dilində Aha, keçdik İngilis dili İngiliş, keçdik
Rus dili. Rus dili değil mi? Biz ne inedik? Burada gördüğümüz gibi seçtim demeli. Bunu seçtim. İsmini yazık. Vod alt shift. Burada da yani alt shift bunları değişecek. Şimdi burada hiç ne kalmadı yani okey vururum. Burada demeli ana dili standart olarak yukarı koyuyorum yani pomalçanı olur. İngiliz dili töz birinci İngiliz de olsun nasıl yazılırsa Rus dili sonra yazılacak. Demeli de bu bit yazık da buradan vurup elave eleyebilirik dili. Dikkatinize göre çok sağ olun gelen videolara kadar. Like fırın kanalımıza yazılın. Helalik.